Ya Allah, salam aleykum, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilər, sizə bir dənə jackpot tapmışam. 310 kvadrat tek kimi 3 sotun içində təzə yolun, düz yolundan 300 metr məsafəsi var. Bax, belə bir dənə fürsət, belə bir dənə ev ələ düşməz. Geniş ev istəyənlər var, böyük ev istəyənlər. Bax, təcili satılır, dəyərindən ucuz. Ümumi həyəti bir dənə göstər mənim qardaşım. Dəyərli izləyicilər, bunun altı kürsülüdür, amma aşağısı da ev deyil. Bax, gördüyünüz kimi, bax, həyətində belə bir ambarı var. Altın bir tərəfi toyuq-cüzə üçün saxlayır. Yuxarısında ehtiyat bir dənə su səni var. Dəyərli izləyicilər, burada da bütün kommunallar mövcuddur. Çıxarış kənd təsərrüfatıdır. Nəzərinizə çatdırım ki, özü üçün tikilmə tam belə dosta qardaşa qismət olası bir evdir. Bax, həyətində bağ sahəsini görürsünüz. Vaxtınızı çox aparmadan, dəyərli izləyicilər, çox aparmadan. Bax, keçid edirəm evin zirzəmi hissəsi deyək də, yəni 10 daş kürsüdür. 2 mərtəbə evdən kəmdir, 2-3 daş. Amma gördüyünüz kimi ev sahibi gözəl bir şərait yaradır. Evimizin qiymət dəyəri dəyərli izləyəcək 85.000 manat. 310 kvadrat. İkinci mərtəbəni görsəniz, and ol Allaha bu evdən çıxmayasınız bayrağa. Gəl bura qardaşım. Belə bir ev Saray qəsəbəsində yalnız Vahid Əmlakçıda dəyərli izləyicilər. Gəl bura. Bax, dəyərli izləyicilər, evimizin ayaq altları hamısı kermogranitdir. Birinci mərtəbədə, ikinci mərtəbəni gözləyin, dəv olacaqsınız, yəni belə bir şey yoxdur. Bax, bura zirzəmi hissəsidir, dəyərli izləyicilər. Gəl bura qardaşım. Yəni, mən Allah olsun Allaha belə bir şey Saray qəsəbəsində birinci səvər çəkirəm. Bax, burada balaca, bir dənə burada zirzəmdə sanitar qovşağı. İdeal bir şeydir ya, dəyərli izləyicilər. 10 daş kürsünün üstündə ideal bir şeydir. Ay maşallah. Bax, dəyərli izləyicilər. Aşağıda yataq otağı. Yəni, 2 mərtəbə ev deyək də bura. Gir yaşa. Əlimi heç nəyə vurma, bax. Gir yaşa, dəyərli izləyicilər. Keçək evimizin ikinci mərtəbəsinə. İzləyicilər, bax, sizə bəhs etdiyim evin ikinci mərtəbəsi. 9 metr koridorunun uzunluğu, 2 metr koridorunun eni. Gəl evə bax. Bax, dəyərli izləyicilər, evimizin sanitar qovşağı. Jackpot görmək istəyənlər kameraya yaxın əyləşin. İşığı bir dənə yandırın, gözləyin. Bax, dəyərli izləyicilər. Belə bir ev Saray qəsəbəsində çətin taparsınız da, yəni. 4 otaq, bir dənə zala var. O işığı da yandırın. Düz işığa ehtiyac yoxdur. Evin TV-siz nə, dəyərli izləyicilər, Şaha stadionu. Yəni, bu boyda zal siz Saray qəsəbəsində bir də görməyəsiniz. Sarayın içində bu boyda ev yoxdur da, yəni. Dəyərli izləyicilər, evimizin mətbəx hissəsi. Baxın, mətbəxin böyüklüyü. Dama çıxmağa oradan yeri də var. Ev sahibi bildirir ki, yəni tornaqatın izolyasiyası necə lazımdır. Bax, evimizin dəyərli izləyicilər, spalni yataq otağı. Bax, tələsin ha, 85.000 manata 3 sotda belə bir ev yoxdur ya. 300 kvadratdan söhbət edirəm, dəyərli izləyicilər, 300 kvadrat. Baxın, burada belə bir boşluq hissə var. Burada bir dənə belə bir otaq var. Amma izləyicilər inşallah real alıcı gəlsə, bu divar var. Bir dənə qıraqdan çəksə, bir dənə zəhmət olmasa. Bu divarı buradan götürürsən, bura təmizin qatışır otağa, böyük bir dənə otaq olur. Real alıcılar zəngimizi gözləyirik.